Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Bu günlər Yasamal rayonunda 3 saylı Asan Xidmət Mərkəzinin arxasında yerləşən yeni tikili bina. Bax gördüyünüz bu bina Vergilər Nazirliyi binasıdır. 9 mərtəbəli binanın 9-cu mərtəbəsi. İpotekası olan şəxslər rahatlıqla əldə edə bilərlər. Mənzilimiz təmirsizdir. Dəyərli izləyicilər, dəyərli izləyicilər, bax gördüyünüz biz hal-hazırda mənzilimiz pol səsindəyik. İndi isə keçirik mənzilimizin qonaq otağına. Bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, mənzilimiz ipotekaya yararlıdır. 9 mərtəbəli binanın 9-cu mərtəbəsidir. Qonaq otağımızı bax gördüyünüz sizdə kifayət qədər geniş ölçüyə malikdir. İndi keçirik növbəti bir otağımıza. Bax gördüyünüz bu otaq mənzilimizin valideyn yataq otağıdır. Valideyn yataq otağında da həyətə baxışı var. Bax gördüyünüz bu hissə mənzilimizin mətbəxidir. Mətbəxdən eyvana çıxış da vardır. Qaz sayğacı quraşdırılmışdır. İndi isə keçirik mənzilimizin sanitar qovşağını təqdim edək. Dəyərli izləyicilər, bax gördüyünüz bu mənzil start qiymət 145 min manat. Əlavə məlumat üçün aşağıda qeyd olunmuş telefon nömrəsinə əlaqə saxlaya bilərsiniz. Nəzərinizə çatdırmaq istəyirəm ki, bu mənzil ekskluziv bir mənzildir. Açar bizdə bir istənilən vaxtda mənzilə baxış olar. Çox sağ olun, növbəti videolarda görüşmək.